mənə qarşı və mənsub olduğum baş redaktor olduğum Basta saytına qarşı 2018-ci ilin iyul ayında cinayət işi başlanılıb fakt üzrə. O vaxtı məni şahid qismində cəlb eləmişdilər. Sonra noyabrın 30-unda məni təqsirləndirilən şəxs qismində istintaqa cəlb elədilər. Səbəb 2 məqalədir. Basta saytında dərc olunan 2 məqalədir. Həmin məqalələrin birində deməli bir nəfər, 2 nəfər AXCP üzvünün həbsindən söhbət gedir. Yəni adi bir xəbərdir. Digər məqalədə isə sosial şəbəkədəki ovqat göstərilir. Gəncədə icra başçısı Elmar Vəliyevə sui-qəsd ediləndən sonra sosial şəbəkələrdə bilirsiniz ki, böyük bir etirazlar vardı. Bu etirazlar ilk növbədə həm cinayəti törətmiş şəxsə saxlandığı yerdə işgəncə verilməsini əks etdirən fotoşəkilin yayılmasından sonra başlamışdı və həmin etirazlardan doğan və onları təhlil edən bir analitik material idi. Hər iki material Turan agentliyinin deməli materialı idi. Onlar dərc eləmişdilər. Biz də Turana istinadən onu dərc eləmişdik. Deməli, həmin məqalələrdə heç bir qanuna zidd çağırış yoxdur. Ümumiyyətlə, hər hansı bir çağırış yoxdur. Kiminsə şərəf və ləyaqətinə toxunulan cümlə kimi yozula biləsi bir ifadə də yoxdur.